Torrent'e köçürme. Aa! O neydi? Gördünüz adam var ya orada. Ruhuydu diyesem. Herkese selamın Red Rye kanalında izleyiciler. Görebilirsiniz. Bugünler biz Subway simülatöründe, metro simülatöründe bugünleri. Ve inanırım ki bu simülatör konuşmaya olacak. Deməli, gəlin işimizə başlayaq. Hamımız bildiyiniz kimi, çoxumuz səhər tezdən dururuq, gedirik avtobus dayanacağına, ondan sonra isə düşürük metroya və metro ilə istifadə edirik. Bugün biz metro simulatorundayıq və indi bizim bu qatarımızı şaqa qabaq atırıq və gedirik dayanacağa, ilk dayanacağımıza gedirik. Haradan başlayıq bilmirəm, ola bilər bu əcəmi olsun, ola bilər bu olsun, nə bileyim day. Orada çox şey var, stansiyalarımız var, ola bilsin içəri şəhər olsun. Ən axırıncı stansiyalardan belə deyim götürə bilərik biz. Ola bilər bu içəri şəhər, əcəmi, Həzər Slanlıq hətta belə. Bizdə burada marşrut var, biz marşrut seçmişik və Subway simulatorunu siz iki yolla əldə eləyə bilərsiniz. Birincisi bu, əlbəttə ki, bunu torrentlə köçürə bilərsiniz. İkincisi isə yolu bunu ala bilərsiniz Steam-dən. Gedirik bizim dayanacağa. Görək dayanacaqda bizim sərnişinə bizi gözləyirmi, yoxsa yox? Bəli, ilk stansiyamıza gəldik, çatdıq. Bim, bim. Dispeçlərlə danışaq. Gəlin, dispeçlər var burada. O, yuxarıda yazılar var, əsil. Qapıları açırıq. Sərnişinəmiz, aha, uzatmaq lazımdır. Vaxta baxın, 2.56. Yuxarıda sağda yazılıb bizdə hamısı informasiyalar, amma İndi orada mənim üzüm var. Okey, bura baxaq. Bura bizim monitorlarımız var. Bildim. Getdi. Qapılarımız bağlandı və TR-imizi çalışmaq üçün deyəcəkdim. O qədər görmüşəm ki, TR-yəm. Qatarımız gedir. İnformat. Növbəti dayanacaq. Memar əcəmi, ya da ki inşaatçılar, ya da ki nə bilim sahil. Gedirik bizim ikinci dayanacağımıza. Əsl realda kimi özümü hiss elədim lap. Burada baxanda monitor hop şey realda kimi olur. Burada üçüncü monitor, 4 dənə monitor var bizdə, həm 4 dənə monitor var. Bu dispetcher söz sakit dursun. Bizə dispetcher lazım deyil. Bizim sürətimiz aşağı düşsün, bir balaca ortada saxlayaq sürətimizi. Və bizdə solda xəritə var, görə bilərsiniz. Solda xəritə var və o xəritə ilə də biz irəliyirik. Yolumuza, belə deyim, davam eləyirik. Əli gəldik. Gəldik, çatdıq. Aha. Dayanacağam. Sürət də zordur. Aşağıda informasiya da çıxır. Biz hara saxlamalıyıq. Bu çox vacib informasiyadır. Təzə sürənlər üçün bu simulatoru. Və simulator mən məsləhət görürəm almağı. Çünki çox maraqlı bir simulatordur. Diyandıq, söylədik, sən işə çox xayiş edirəm, 5-3 dəfiz yaddan çıxartmayın. Baxaq, görək, təqribən hamı mindi, oldu, onda mən qapılar bağlayıram, Central Park-a gedirik, Amerika-ya gedir uşaqlar, Amerika bizi gözləyir. Heyf ki, Azərbaycanda Bakı metrolarında belə bir şey yoxdur ki, siz şəhərə çıxırsanız, yerin altına gedirsiniz və deyirsiniz ki, belə dərhal şəhərə çıxırsınız və şəhərin gözəlliyini görürsünüz. Əlbəttə ki, qrafikası oyunun daha da yaxşı ola bilər və məncə olacaq, amma yenə də maraqlıdır. Simulator özü maraqlıdır, o qatar getdi. Qudok verə bilərdik biz, amma vermədik, yaddan çıxdı. Solda xəritə ilə biz gedirik əlbəttə ki və mən xəritədə təkcə biz deyilik. Xəritədə neçə dənə, belə söyləyim, maşinistlər var ki, öz qatarlarını sürürlər və təyinat nöqtəsinə çatdırırlar. Biz də onlardan belə söyləyim bilirik. İki stansiya dayanmışıq biz, indi üçüncü stansiya gedirik. Bizim qatarımız çox sürətli gedir. Yəni, qatarımız gəldi stansiya. Oho, nə qədər stansiyadır bu? Lap, içəri şəhər oxşadı ki. Deyəsən, içəri şəhər oxşadı. Ola bilər ki, səhv deyim. Qatarımız dayandı, qapılar açırıq, informasiyanı da veririk. Gəlin ki, Bakı dövlətə gedirik. Növbəti stansiya Bakı dövlət. Düşdü sərnişinlər, baxın. Gəl, monitora baxaq. Sərnişinlər getdi. Qapıları bağlayıram. Torumuzdan çıxartdı və irəli gedirik və informasiyanı veririk. İnformasiyanı veririk. İnformasiyanı veririk. İnformasiyanı veririk.
Alınmadı. 300 evvel alındı. Ha, əsl realda kim olur? Bir tane burada problem odur ki, muşka ilə qabağa vermiyormur kameranı. Qabağı belə rahat görəsən. Halvız olmayanda, nastroyeni halvız olmayanda bunu qoşa bilərsiniz və rahatça. Belə söyleyeyim. Elviz tərtəmiz. Ramiz tərtəmiz. Və öz maşınınızı, yəni qatarınızı sürə bilərsiniz maşınınız kimi. İndi biz gedirik deyəsən, axırıncı stansı gedirik biz. Yox. 1, 2, 3, 4-cü, 5 dənə stansiyamız olacaq bizim bu günləri. Bura səslər mən dəyişmək istəyirdim ki, olsun ki, Azərbaycan daha kim olsun. Məsəl üçün, növbəti stansiya, nə bilim, tam inşaatçılar, hörmətli sərnişinlər, öz əşyalarınızı vaqonda, qatarda unutmayın və s. və ilə axı. Mən niyə saxladım bunu? Ha, çatırıq. Çatırıq uşaqlar, çatırıq, çatırıq. Oba, bu nə stansiyadır? Aa, nələr ləzzətli stansiyadır. Aa, nə zordur. Oda, bu çıxış da var, hər şey işlənilir, o detallar. Oba, nə qəşəyim. Aha, İnstitut Geologi. Geologlar stansiyası. Aha, qəşəyim, saxladım qatarı, qapılar açılır. Sərnişinləmiz çıxır. Okey, qapılar bağlandı. Və getdi, gəldik. Və bu da axırıncı stansı gedirik biz. Deyəsən, mən axırıncı stansadır. Deməli, növbəti stansiya içəri şəhər. Axırıncı stansada ona görə ne deyirəm. Biz bir axla başlaya bilərdik, deyəsən, Nərmanovdan başlayırıq. Gedirik. Səhv eləmirəmsə gəncliyə, 28 may, sahil və bu da nəhayət ki, axırıncı stansiyamız bizim. İçəri şəhər ayı olmaz sürətlə getmək, 35-dir maksimum sürət burada. Məndə trail simulator var, 2021. Onu da kanalda lap keçən il mən bölüşmüşdüm həmən ki, roliklə. Kim izləməyibsə izləyə bilər, maraqlı bir simulatorda çıxıb. Bəli, onu yazmışdım və sonra nədənsə marağım öldüm. Amma simulator çox maraqlıdır. Dispeçerlə danışmaq lazımdır, görək. Şöp, pas bayram. Şöp, qatar dalişə getmir. Öz əşyalarınızı xayiş edirəm, çox xayiş edirəm. Qatarda unutmayın, mən heç kim əşyasını daşıyan deyiləm. 14-13-də çatdıq bizim platformaya. Qatarımız yandı, 2 dənə sərnişimiz var bizim, onlar da çıxdı, getdi hoppalara, o dünyaya. Çox sağ olun, gözəl sərnişinlər. İndi biz üçün qatar tərk eləməliyik ki, gedək o birisi tərəfə. Yoxsa biz qabağa getməliyik. Burada kariyer rejimi də var, yəni ki, biz 1-ci, 2-ci, 3-cü levellərdə keçmə bilirik. Əyləşdik yerimizə, qapılar bağlandı. Sağ ol, qarşısında da baxın sana. Da baxın, kimə baxın. Sağ ol. Əlbəttə, simulator, sabit simulator, metod simulator çox maraqlıdır əslində. Bu simulator məncə daha da, belə deyim, daha da profesionallaşdıracaqlar. Telefonlarda çox var sabit simulatorları, amma kompüter üçün nədən artıq azdır. Əgər maraq yaransa, marağınız olsa bu rolikdən sonra şərh bölməsində yazın, bildirin öz istəklərinizi və həmən ki simulatoru mən belə deyim, təzdən qayıtma simulatoru və train simulatoru, yəni belə deyim, qatar simulatorunu birlikdə sürüm sizlərlə və maraqlı olacaq. Əlbəttə ki, orada Azərbaycan Bakı yoxdur, orada sırf olaraq Almaniyada, çünki Almaniya simulatoru da Almanlar yaradıblar, ona görə orada bütün və çox stansiyalar, hamısı Alman stansiyalardır. Heç olmaz, bir gələcəkdə Almaniya getdiniz, onda biləcəksiniz ki, hansı stansiyadan sonra hansı stansiyaya gəlir. biləcəksiniz ki, aa, burada ekskalator nə keçən idi ekskalator. Həf ki, zoom eləmək olmur da burada. Bir də o problem ondadır ki, zoom eləmək olmur. Zoom eləmək olsaydı, çox qəşəng olardı və siz də çox böyük informasiyaya malik olardınız. Okey, qatarımız dayandı bizim. Həmin indi söndürdük, bastıq, irəli informasiyamız hələli işləmək. İnformasiya desin, girəndə su işləyir, nə mi? Yoxlayaq. Yəni, üçün zəvər alındı. Tık, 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 alınmadım. Gələcək bizim roliklərdə mən həbədə kariyer rejimində keçəcəm və sizlərlə birlikdə mən kariyerə keçəcəm bu simulatorda, sabit simulatorunda. Əzləyəcə, like-larınızı yaddan çıxartmayı qoymaq, kanalımız izlənilməsə çox böyük bir səbəb olacaq. Buna mən qardışımə, kollegama bir dənə
Ateşli salamlar. Necə sən qaqaş? Ona salamlar verdik və qatarımız indi 42 sürətlə daxil olur platformaya. Realda məncə bu çoxdur. Bəlkə də azdır, Allah bilir. Centralny Park. Yandıq. Qapılarımızı açdıq. Oo, bizə polis oldu. İndi yaşıl oldu. Ekranda yaşıl oldu. Bu günləri biz İçəri şəhər belə deyim, marşrutu üzrə gedirdik. Məncə bu simulator, ümumiyyət sahibi simulatoru qatar sevənlər, biz uşaqlıqda çoxumuz məncə qatar sevirdik. Hətta artıq mən özüm qatarları çox sevirdim uşaqlıqda. Hətta belə qatarla harasa gedəndə, Azərbaycan ərazisində hansısa bir şəhərlərimizə gedəndə bizim həmişə o bu səsi tuk-tuk-tuk səsini çox ləzzət eləyirdi. Əlbəttə indi qatarlarda həmənki səs o qədər də yoxdur, çünki həm indiki təzə qatarlarımız möhtəşəm olublar, samolyot olublar, təyyarə kimi gedirlər. Amma ki, qatarlan bu səsi adama nostalji, belə deyim, hisslərə bir şey oxşuyur. Port Baku tərəfi oxşuyur buralar. Orada belə binalar var, böyük binalar dəniz kənarında. Nə qədər bu bizə şey verir. Gəldi sərnişinlərimiz. Oba. Deyə soldakı qatar idi, belə bur-bur-bur qapını açdı, bağladı. Sən işləmiz düşsün eləsin və biz gedir axırıncı stansiyamıza, əzləyicilər. Bəli, indi biz gedir axırıncı bizim stansiyamıza. Bəli, əzləyicilər, əgər sizə oyun maraqlı oldu, sümiyyətçi belə söyləyim. Əgər Sava Simulator sizin üçün maraqlı gəldisə, maraq yaratdısa, əlbət öz şərhlərinizi yaza bilərsiniz. İdarə etməsi çox asandır, həddən artıq asandır bu idarə etməsi. Və heç bir şey çətin burada yoxdur. Yəni ki, şlar yandırdı, söndürdünüz, siqnal verdiniz və qatarları görürsünüz, öz kolleqlarınızı görürsünüz, onlara da siqnal verirsiniz. Sürətini azaltmaq və qaldırmaq olur. Yəni ki, heç bir problemlə siz burada üzləşməyəcəksiniz. Ona görə də rahat şəkildə bu simulatoru kompüterinizə köçürə bilərsiniz. O qədər böyük yer tutmur. Təqribən 800 MB-dır ümumiyyətcə bunun həcmi. Və maksimum 1 GB desin yer tutur kompüterdə. Ondan savayı da qrafikası da o qədər də belə deyim ki, kompüter RAM-ını və yaxud da video kartasını yemir. Və püskünə salmır. Ona görə də bu simulatoru almaq və yaxud da torrentə köçürmə... Aha! O nə idi? Gördünüz? Adam var idi orada. Ruh idi deyəsəm. Oy, oy, qoxdu mə? O nə idi orada? Demorsa dun-dun-dun. Daxırınca dayanacaqdı. Nırmın stansiyasında xoş gəlmişsiniz. Nırmın stansiyasını izləyicilər düşün. Bu hansı stansiyada Azərbaycanda var belə bir rəngdədir? Exclator'ın qalxıb düşməsi. Yanına çıxıb mənim açıq deyim. Hansısa belə bir şey var. Ha, Xətayda var idi qabaq belə bir şey. Və qatırımı saxlayaq sizlərlə. Sağ ollaşaca qam. Sözü bir, qapıları açıram. Özüm də buranı tərk edirəm. Az telefondan oyna. Nə olub, nə məcburdur? Bəli, əzləyicilər, çox sən izlədiyiniz üçün bugünə bizə Subway Simulatordu, Metro Simulator idi. Gələn bizim görüşlərə dək və like-larınızı, şərhlərinizi yaddan çıxartmayın. Sağ olun.